Axırın 7-ci sual. Yenə eyni qayda ilə yazaram 3 üstü -11. Bunu necə parçalayaram? 3 da 1 üstü 11 yazaram = 2 üstü 8 = x mod 5. 3 da 1 üstü 11. Gəl baxaq nəyinə? 3 da 1 üstü 11-in yenə surətindən nəyi çıxaram? 5 çıxaram. 5 çıxaram və də ola bilərəm, onun fərqi yoxdur. Deməli 5 çıxsam -4/3 bizə ədəd verməyəcək. 2^11 Gücünün yenə burada üstünə 5 gəlsəm, onlar nəcə? 6/3^11, on o da verdi bizə 2^11-i. Niyə çıxmadıq? Çünki çıxsam birdən deməli 5 çıxanda içə 2 -4/3 tam bölünməyəcək. 4/ bölü, tam bölünmədiyi üçün üstə gəlmə hesabladım. Yəni sürətin üzərinə 5 əlavə elədim bu səfər. 1 ilə 5-in cəmi 6, böldüm 3-ə 2^11. Və salam. İndi biz tapacağıq ki, 2^11 = x ki, bunu ayrıca yazaq. Qarışmasın. Tapdıq 2^11. Bunu, bunu sadələşdirdik. İndi gəlin parçalayaq. 2^11 = x mod 5 yazırıq. Yenə baxıram bayaqçı qaydayına. 5 özü asal saydır, yəni sadə ədəddir. 2 ilə 5 də eyni anda qarşılıqlı sadə ədədlər, düzdürmü? Yəni aralarında asal saydır. Bu deməkdir ki, deyəcəyəm. 2-nin üzərinə 5-dən 1 vahid kiçik ədədi atacağam. Olacaq 4, 2 üstdü 4 bərabərdir. Deməli nə yazırdıq? 1, qalığımız 1 oldurdu, mod 5. Bu nə demək idi? 2 üstdü 4-ü 5-ə böləndə qalığımız 1 olacaq. Məsələn, bunu tapdıq. İndi gəlin şərtdə yerinə qoyaq. Şərt nə idi? 3 ^ 1 ^ 11 ^ 2 ^ 8 = x idi, düzdürmü? Gəlin bunu belə yazaq. Deməli 3 ^ 1 ^ 11-i biz tapdıq 2 ^ 11, düzdürmü? 2 ^ 11 + 2 ^ 8 şərtdə verib bərabərdir x. Bunu axtarırıq mod 5 yazaq. Hı -hı. 2 ^ 11-i mən elə parçalamalıyam ki, 2 ^ 4-lər yaradım orada. Deməli yazaram 2 üstü 4 vurulsun 2 üstü 4 vur 2 üstü üstlərin toplananda 11 eləməliydi. 4 ilə 4 8 üstə gəl 3 çatır ki 11 olsun. Üstə gəl davamı yazarım. 2 üstü 8 yazarım. 2 üstü 4 vurulsun 2 üstü 4 bərabərdir. İndi baxaq yenə x mod 5. Baxaram nə deyəcəm. 2 üstü 4-lər dedik ki 5-ə böləndə qalıqlarımız 1 qalır. Ona görə bura yazıram 1 1 qaldı 2 üstü 2 üstü neçə? 8. 8-i 5-ə böləndə qalığımız eləyəcək 3. Bunların da hasillərimizə verdi 3-ü. Bunu tapdıq. Üstə gəlsin. 2 üstü 4 və 2 üstü 4 hər ikisini ə, deməli 5-ə böləndə qalıq 1 qalır. Bunu bayaq tapmışdıq, düzdürmü? Deməli 1-lə 1-in də hasili verdi bizə 1. Bir. 3-lə 1-in cəmi elədi 4. Deməli oldu cavabımız 4 sən qalıqların cəmini tapdım çünki ortada işarəmizdə toplama işarəsi 3-dən biri topladım 4 alındı. Baxıram 8-ci suala. <laughs> Nə istir bizdən? Yenə deyir ki 5-ə böləndə onun qalığı tapın x = 3^2 - 60. Bunu necə yazaram? Yazaram. Deməli tərsin taparam. 2-də 3^60 yazaram. Getəcək üstü 60. Bunu elə necəmə sadələşdirməliyəm? Surətin üzərinə ya 5 gətirərəm ya da 5-i çıxaram. Ya bu dəfə çıxaq ki, daha sadə olsun, daha tez həll olunsun. Yəni hər iki hal doğrudur, sadəcə ən tez, ən qısa yol hansıdır onu tapmağa çalışıram. Yenə də elmi istənilən sayda 5-lə əlavə də edə bilərəm. Taqib ki, önənə kimi. Və istənilən sayda 5-lə çıxıla bilərəm. Surətdən ancaq Hə, gəlsə qap səfir 3-dən çıxacam 5-i, böldüm 2-yə. Üzəridə verib 60 bərabərdir. 3-dən 5 çıxanda mənfi 2 bölünsün 2 üzəri 60. O da oldu mənfi 1 üstdür. 60 Cüt dərəcə olduğu üçün cavab oldu 1. Baxıram 9-cu suala. Deyək ki x e, daxilində z/5, beş, yəni 5-ə bölünəndədir. 2x + 1 bərabərdir 4-ə. Nə edirəm? Yazıram 2x bərabərdir 4-dən 1 çıxanda elədi 3 x də bərabərdir 3 bölünsün 2-yə. X-ı tapdım 3/2. Bizə nə istəyir? X-ın deməli qiymətlərini istəyir, düzdürmü? Deyəndə axı 5-ə bölünə də deyəndə üzərinə 5, surətin üzərinə 5 qəb çıxa bilərdi. Yazaram onda 3^5 = 8/2 4-ə. Nəsalam. Kəsə bu sualı. X daxildir z/7 bizdən nə istəyir? yenə verib tənliyi x-i tapın deyir. Yen sadələşdirirəm 4x bərabərdir 2-4-ə 4x bərabərdir -2-yə x bərabərdir neçəyə? -2 bölünsün 4-ə o da bizə verdi -1/2. Yenə eyni qayda ilə x bərabər -1/2 nə deməkdir? Surətin üzərinə 7 əlavə edirəm. Olacaq nə? 7, surətdə məfi -1, məxrəcinə 7-ni cəmlədi 6 bölünsün 2 bizə verdi 3. Cavab oldu 3. Yenə, sən 11-ci sualda 4x - 4 = 2-yə 4x = 6, x = 6/4-ə gəldik. Bunu sadələşdirək, ixtisar edək, 3/2 qaldı. Surətin üzərinə nə əlavə edirdik? Bu 9-u, mod 9-u. Deməli, 3-ən 9-un cəmini verdi bizə 12/2 = 6-yı kəsdim o ikinci sualla. Bax, iki dənə dəd verib hasilini 0 verib. Hansı iki dədənin hasili bizə 0 verirdi? Bu zaman nə elniyirdi? Hər iki ifadəni ayrı-ayrı 0-a bərabər eliyirdik. Deməli yazaram ki, x + 1 = 0, x + 5 = 0. Yazıram ki, 2x = -1, x = -1/2. Burdan da x = -5-ə. Baxaq hər ikisini tapdım. İndi nə edəcəm? Hər ikisi mənfi olduğu üçün bizə bu cavabı verməyəcək. Nə edəcəyik? Hər ikisinin üzərinə 5 əlavə edə bilərdik bizə. Dedi ki, 5 əlavə edə bilərik. Deməli, -5-in üzərinə gəlim 5 əlavə edək. Nə olar? 0. Deməli, bir ədədimiz 0-dır. -2-də birin surətinin əlavə edizəm nəcə? Yenə də yeni qaydama 5 əlavə elədim. -1 + 5 nəcə verdi bizə? 4 bölünsün 2 adı verdi bizə 2. Əs salam. Deməli 1 olacaq qalığımız 0, digəri olacaq 2. Gəlsənəm 13-cü suala. Deyir ki, x - 3, 2x + 1 yenə hasiləri bizə 0 verirsə, deyə biləram x - 3 0-dır, 2x + 1 = 0-dır. x = 3-ə, 2x = -1, x = -1/2. Yenə elə qaydalanır. x üçdür verib burada sürətin üzərinə əlavə eləyəcəm, 7-dən əlavə eləyəcəm. 3 ala bilər, çünki 7-dən kiçikdir, qalıq ola bilər. 5 + 7 = 12. Mənfi olduğu üçün sürətin üzərinə 7 əlavə elədik dedik, əlavə edib çıxa da bilərik. 5 + 7 = 12. 6 bölünsün 2 bizə verdi yenə 3. Hər ikisi aldı 3 qalıqdı. Məncalımız oldu 3, üç, qalıqımız 3miş x² - 4x + 3 = 0-a. Bu misalı necə həll eləyirəm? Deyir ki, yenə 5-ə böləndə qalığı tapın, həllər kökünü. Deyir ki, həllər çoxluğunu tapın, qalıq istəmir. x-i yan yəni tapın da yenə də. Baxaq necədir. Birinci gələn bu ifadəni vuruqlara ayaraq. Necə ayararıq? Biz demişdik ki, x-ların hasili 3 versin, cəmi nəsa verməlidir bizə? 4 verməlidir. Elə ki də tapın ki, hasili 3 olsun, cəmi 4 olsun deyə bilərəm ki 1 vursun 3 3 edir 1 ilə 3-ün cəmi də elə 4 verir bizə. Deməli köklərimiz biri-bir də biri-3-dür. Onda yazaram. x - 1 x - 3 bərabər nəyə? 0-a. Vuruqlara ayırdım. Burdan deyirəm x = 1-ə. Hər birini ayrı-ayrı 0-a bərabərləşdim. Deyək yaxşı x - 1 = 0-a və x - 3 = 0, x = 3 alıram, x = 1 alıram. Deməli, köklərimiz oldu nə isə 1 və 3. Hər birini ayrıca yazdıq. Yenə vuruqları ayıracam. x² + 5x + 4 = 0. Hasili versin bizə köklər hasili 4-dür. Köklər cəmi versin bizə -5-i. Hansı iki ədədin hasili 4-dür, cəmi -5-dir? -1-lə nə isə deyərəm -4-ün A sıdı bizə verəcək müsbət 4-ü, cəmi də verəcək mənfi 5-i. Üh. Yenə indi qaydanı yazaram. x + 1 * x + 4 = 0-a. Hər birin ayrı-ayrı 0-a bərabərdir. x tapdıq -1. x + 4 = 0, x = -4-ə. Aha. 1-i tapdım, -1-i tapdım 3. Baxıram mənfi ədədlərdir. Deməli nə edəcəm? Üzərinə gələcəm nəyi? Bu 7-ni. Nə 7-dən 4 çıxsa neçə elədi? 3. 1-i tapdım, 3. Mənfi 1 üzərinə 7 gəldim. Yenə elədi neçə? 6. 6 və 3 hər ikisi qalıq ola bilər. Deməli cavabımız oldu 13, 16. Ə keçirəm 16-ya. Deyir ki, x kvadrat